Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosundan bugün aldığımız məlumatı diqqətinizə çatdırıram. Ordubad, Culfa, Naxçıvan, Şahbaz və Şərurda havanın temperaturu gündüz saatlarında 6-7, gecə -5-4 dərəcə olacaq. Yuxarı Qarabağ bölgəsində Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər, Rudaşkəsən, Qədəbəydə havanın temperaturu gündüz -2-5, gecə -6-1 dərəcə olacaq. Qərb bölgəsində Qazax, Tovuz, Şəmkir, Göygöl, Göranboy, Ağdam, Füzuli, Cəbrayıl bölgəsinin hava durumuna gəlincə, burada havanın temperaturu gündüz 7-10, gecə -3-1 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmail, Axsu bölgələrində havanın temperaturu gündüz 5-7, gecə -3-1 dərəcə olacaq. Şimal bölgəsində Quba, Xaçmaz, Qusar, Şabran, Xızır, Şamaxıda havanın temperaturu gündüz 3-7, gecə -5-0 dərəcə olacaq. Mərkəzaran bölgəsində Mingəçevir, Biləsuvar, Ağdaş, Səbirabad, Göyçay, Şirvan, Yevlax, Səliyan, İmişli, Ağcəbədi, Kürdəmir. Bu ərazilərimizdə havanın temperaturu gündüz 7-12, gecə -3-2 dərəcə olacaq. Masallı, Lənkəran, Astara, Lerik, Yardımlıda havanın temperaturu gündüz 4-10, gecə -2-4 dərəcə olacaq. Gəncədə havanın temperaturu gündüz 10, gecə 1 dərəcə olacaq. Bakı və Abşeron yarımadasının havasına gəlincə, Sumqayıtda havanın temperaturu gündüz 8, gecə 2 dərəcə olacaq. Bakıda dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər saatlarında bəzi yerlərdə duman olacaq. Şimal küləyi əsəcək, havanın temperaturu gündüz 9, gecə 2 dərəcə olacaq. Hava haqqında məlumat bu qədər. Baxdıqca baxılan kanala baxmağa davam edin. Sağ olun.